Gənclər və İdman Nazirinin müavini İntiqam Babayev virtual olaraq gənclərlə görüşüb. Nazirliyin rəsmi Facebook səhifəsindən onlayn rejimdə sualları cavablandıran nazir müavini qeyd edib ki, Azərbaycan gənci artıq müşahidəçi qismində çıxış etmək istəmir, potensialını reallaşdırmağa çalışır. Nazirlik isə öz növbəsində bütün ideyaların reallaşdırılması istiqamətində səylərini əsirgəmir. İntiqam Babayev ölkədə həyata keçirilən siyasətin prioritet istiqamətlərinin gənclərlə bağlı olduğunu vurğulayıb. Bu ölkə prezidenti Cənab İlham Əliyev tərəfindən həyata keçirilən siyasətdə də gənclərin inkişafı yenə də əsas prioritet istiqamətlərindən biridir. Cənab prezident dəfələrlə gənclərlə keçirilən görüşlərdə hər zaman gəncliyin mövqeyi ilə maraqlanıb, gənclər nə düşünür, gənclərin narahat edilən məsələlərlə maraqlanıb və hər zaman gənclik üçün sərbəst kürsü imkanı yaradır ki, gənclər öz fikirlərini ifadə edilsinlər. Və hər zaman Cənab Prezident gənclərə ünvanladığı hər bir çıxışda mesajlar göndərib ki, gənclər vətənpərvər olmalıdırlar, əqidəli olmalıdırlar, gənclər təşəbbüskar olmalıdırlar, öz dövlətinin təsirkeşini çəkməlidirlər. Və eyni zamanda da vətənpərvərli yanaşı olaraq gənclərimiz yüksək intellektə malik olmalıdırlar, təhsilli, bilikli olmalıdırlar.